Saudiye'nin El Nasr kulübünün Portugalyalı ulduzu Cristiano Ronaldo dünyada ilk dəfə Instagram'da 600 milyon izleyici sayına çatıb. News 24 az xəbər verir ki, futbolçu 500 milyon izleyiciyə hələ ötən ilin noyabrında çatmışdı. Dünyanın ən tanınmış simalarından biri olan Ronaldo platformada fəal iştirakı sayəsində may ayından bəri Instagram'da 150 milyondan çox izleyici toplayıb. Ulduz futbolçu bu səhifədəki hər paylaşımına görə 2,139 milyon dolar qazanır. Qeyd edək ki, Argentinalı futbolçu ulduz Lionel Messi Instagram izləyicilərinin sayına görə ikinci yerdə, müğənni aktrisa Selena Gomez isə üçüncü yerdə gəlir.